Şirin bizim yollarımızdan. Bir 20 ilden çoktuk bir yollar bu vaziyette. Burada hiç asfalt olmuyordu. Ama burada 5 binden çok, 10 binden çok evler var. Öfsan sakinleri qəsəbənin hazırki durumundan narazıdır. Qəsəbə sakinlərinin sözlərinə görə bərbad gündə olan yolları yağış yağanda keçilməz olur. Bundan əlavə qəsəbə daxili yollarda işıqlandırma sistemi də yoxdur. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bura Öfsan Suçülü Sakozudur. Fikir verin bizim yollarımızdan. 20 ildən çoxdur ki yollar bu vəziyyətdədir. Burada heç asfalt olmuyordu. Ama burada 5 binden çok, 10 binden çok evler var. Burada uşaqlar, bak bu vəziyyətdə uşaqlar dərsə gedirlər piyada. Heç bir kanalizasiya sistemi yox, asfalt örtüyü yox, heç nə yoxdur. Nə çöllərin işıqlandırması var, nə damatın qazı var. Fikir verin, dizdən yuxarı, burada lotka ilə gəzməyələr də, balıq tutmaqlar. Fikir verin. Bir də deməli Xəzər rayonuna gedirsiniz. Xəzər rayonu deyirlər ki, yox bura Suraxana rayonu. Suraxana gedir deyir ki, yox Xəzərə aiddir. Heç kim də bura bir əncam eləmir. Gördüyünüz kimi. Bu da uşaqdır bax, məktəbə getmək istəyir. Bilmir necə sudan keçsin. Bilmir ki, necə sudan keçsin. Bax bizim cəmaat burada bu vəziyyətdə yaşayır. İcra hakimləri də bir-birlərinin üstünə atırlar və heç kim heç bir iş görmür. Baxın. Baxın. Camaatdır, yəni məktəbə getmək istəyənlərdirlər. Kənd arası bir dənə avtobus deyir. Baxın, görünəcə vəziyyətdə gəlirlər. Baxın. Bura Bakı şəhəridir. Fikir verin. Yəni burada heç bir yol yoxdur.